bütün bu ümumiyyətlə ənənəvi müxalifət və adını müxalifət qoymuş liderlərin son bir ildə fəaliyyətini dəyərləndirəsiniz və belə deyək 5 il, 3 il, 2 il əvvələ baxanda ölkə başçısı ilə müxalifətin belə deyək reytingi ölkədə nə qədər qalxıb, nə qədər düşüb sizcə? Bəs siz dondunuz yoxsa necə yəni? Setiniz deyəsən kəsildi. Cavab gözləyirik. Deməli, Cavid bəy, ümumiyyətlə Azərbaycan siyasətində müxalif məsələdə yer yoxdur. Bilirsiniz ki, Türkiyə seçkiləri ilə bağlı Sinan Özənin də bir bəzi müxalif bir fikirləri var idi. Hətta Rəcəb Tayyib Ərdoğan çox radikal şəkildə mübarizə aparırdı. Amma və lakin bu günlər gördük ki, Sinan Oğan öz səslərini Rəcəb Tayyib Ərdoğana vəzifə hesabına və yaxud da ki, müqabilində Rəcəb Tayyib Ərdoğana satdı. Bəlkə də satdı. Yəni bizə görünən budur, satdı. Amma altda qalan məsələlər nədirsə biz onu bilmirik. Ümumiyyətlə siyasət çox böyük bir oyundur. Siyasət bir böyük bir elmdir. O yüzden dolayı da Azərbaycanda yeganə mən müxalifətçi kimi, yeganə oyunçu və yeganə xalqı spekulyasiya aparan, xalqla manipulyasiya ilə yeganə siyasətçi mən Əli Kərimli görürəm. Çünki Əli Kərimli bütün oyun qaydalarına riayət etməməklə, bütün öz şəxsi ambisiyalarından irəli gedən hər bir belə deyək, nəticəyə varmaq üçün hər bir oyunlardan istifadə edir. Amma yerdə qalan digər müxaliflər haqqında mənim fikirlərim ondan ibarətdir ki, o adamlar zaten yəni hakimiyyət nümayəndələridir. Sadəcə olaraq adına müxalifət qoymaq bu əslində Azərbaycan cəmiyyətini təhqir eləməkdir. Prezident administrasiyası bu günləri 52 partiyanı əgər məndən qabaq mən iqtidar yönümlü olaraq Fuad Muradov Milli Fədal Hərəkatının sədri məndən qabaq o 52 partiya belə deyək də avtobusa doluşursa, deməli qardaş, onlar məndən üstündür. Onlar deməli məndən qabaq qorunan adamlardır. Yəni bunun nəyi müxalifətdir yəni? Adamlar Şuşaya gedirlər, məndən qabaq avtobusa minirlər. Adamlar Kəlbəcərə gedir, məndən qabaq minir. Adamlar Cəbrailə gedir, məndən qabaq minir. Bunların nəyi müxalifətdir? Ayda da 3000 manat prezident administrasiyasından işte yaş şöbələrdən paket alırlar. Bu nəyi müxalifdir? Mən elə büyünə qədər kimsə mənə deyə bilməz ki, Fuad Muradov dövlət tərəfindən və yaxud da hakimiyyət tərəfindən 5 qəpik, 3 qəpik kimi nəzə manat alır. Almamışam heç kimsədən. Amma və bizim paket məsələsində. Bizim istəyirəm, amma yaxın vaxtında sosial şəbəkədə bu cür məlumatlar yayıldı ki, sizi dövlət belə deyə, rəhbərliyində təmsil olunan şəxslərdən kimsə maliyyələşdirməsi ilə bağlı və sizi, belə deyəm, üzr istəyirəm, yəni sizə maliyyə buraxıb kimlərin sevisinə göndərib, onları zərərsizləşdirməyə və ya onların işgüzar nüfusuna, şərəf və ləyaqətini cəmiyyətdə aşağılanmaqda istifadə etdiyi ilə bağlı ittihamlar vaxtı-vaxtında səslənilib. Sizcə, bunlar təbii ki, razılaşmarsınız bildiyimə görə, amma hardan qaynaqlanır? Bunları kim yayır? Bəy, mən sizə bir söz deyim. Yəni, siz elə düşünməyin ki, məni tək müxalifət sevmir. Məni hakimiyyət nümayəndəsi də sevmir. Məni generallar tanıyıram ki, nazir mavinləri tanıyıram ki, bu günləri vəzifədədir nazir mavinlər. Mənim üstümdən qara çəkirlər yəni adamlar. Adamlar yəni ölkə rəhbərinə bilir ki, Fuad Muradov hər hansısa bir gündəm məsələsini yarada bilər. Və məni müəyyən bir bariyerlər qoyaraq Fuad Muradovu ləkələmək istəyir. Siz elə bilirsiniz ki, Fuad Muradov haqqında, siz elə bilirsiniz ki, Fuad Muradovun atası Qazaxlı Alik haqqında tək müxalifət mi propaganda apardı? Tək xaricdəki radikal ünsürlər mi propaganda? Xeyr. Elə Fuad Muradov haqqında Azərbaycan bugünkü günü bəzi nazirliklərində əyləşən elə mavinlər tərəfindən propaganda aparıldı ki, Fuad Muradov qabağa getməsin, önə getməsin. Çünki mənim göstərdiyim fəaliyyət təmənnasızdır. Amma onların göstərdiyi fəaliyyət dövlət başçısından və dövlətdən milyonlarla pul silməsi deməkdir. Və Fuad Muradov bu dəqiqə və yaxud da siyasi fəaliyyəti dönəmində kimisə ləkələyib, kimisə iftira atmıyor. Fuad Muradov hər zaman öz yerində qalıb. Fuad Muradov dövlətinə, vətəninə, millətinə, xalqına, dövlət başçısına, kim onun siyasi iradəsinə əks gedibsə, onlar haqqında mübarizə aparmışam, onlar haqqında siyasi fikirlərimi demişəm. Və mənim mediyam yoxdur, mənim böyük bir çapda izləyici sayım yoxdur. Mən sadəcə olaraq Fuad Muradov olaraq, Milli Fədalə Hərəkatı olaraq, qardaş, qısaca bir belə deyək də informasiya bazamız var. Qısaca bir belə deyək platformamız var, sosial şəbəkəmiz var. Orada nə isə deyərik, nə isə fikirlərimizi ifadə edirik. Sadəcə olaraq bizim dediklərimiz böyük bir rezonans verirsə, deməli qardaş, xalqın və cəmiyyətin bizə tələbatı var, ehtiyacı var. Amma bu günləri hakimiyyət dairələri, bəzi nazir və nazir mavinləri, prezident administrasiyasının şöbə müdürləri Fuad Muradovu sıxmaqla onlar düşünməsinlər ki, hər hansı bir məsələdə Fuad Muradov kənara çəkiləcək və yaxud da siyasi iradədən sönəcək və yaxud da ki, bəzi məsələlərdə geri çəkiləcək. Xeyr, biz nə qədər sıxılsaq o qədər bərkəyərik yəni. Biz odun alovun içindən çıxmış bir insanlar. Bu qədər.
Digər məsələyə isə mən deyim ki, Cavid bəy üzr istəyirəm. Azərbaycanda siyasi motivdə fəaliyyət göstərən müxaliflərin heç biri doğru deyil. Azərbaycanda siyasi fəaliyyət göstərən bütün müxaliflər, hər biri Avropaya, digər ölkələrə, digər ölkələrə ən yaxşı halda prezident aparatının siyasi şöbələrində satılmış partiyalardır. Yəni xalq bundan niyə inanırlar? Niyə özlərinə güvən axtarırlar? Yəni kimin arxasınca getmək istəyirlər? Ya qardaş, sənin haqqın tapdalanırsa, sən bunu siyasiləşdirmədən elə gedib hansısa bir nazirliyin qabağında öz haqqını tələb edərsən. Fərdi qaydada. Buna ehtiyac yoxdur kütləvi halda. Ay nə bilim, bu lider gözəldir, bu lider. Qardaş, Azərbaycanda hal-hazırda və yaxın 20 ildə ölkə rəhbəri prezident İlham Əliyevə alternativ bir qüvvə yoxdur. Və bunu mən açıq şəkildə deyirəm. Kimlərəsə qıcıq yarada bilər, amma Azərbaycanın reallığı bugünkü gün bundan ibarətdir. Gör ölkə rəhbərinin siyasətinə bax ki, ölkə rəhbəri açıq şəkildə deyir ki, bu günləri Azərbaycanın sosial durumunla bağlı bəzi islahatlar aparılır. Azərbaycanın sosial az təminatlı ailələrlə bağlı 60 min ailəyə yaxın, 60 min səhv etməsə rəqəm belə oldu. Böyük bir islahatda sosial paketlər hazırlanıb və verilir. Yəni bunu ölkə rəhbəri deyir. Ölkə rəhbəri deyir ki, mənim ölkəmdə olan sosial az təminatlı ailələrdən mənim xəbərim var. Bunu mənə mitinq qaydasında deməklə, bunu mənə nə bilim kütləvi qaydada deməklə, bunu aksiya qaydasında deməklə. Amma Fazbəy, ölkə başçısı pul ayıra bilər, üstəm sözünü kəsdim, amma bu pullar gedib kasıblara çatmır. Bilirsinizsə bir şey deyim, adi sosial yardım düzəldirlər, ünvanlı. Kimin ki əlində 2000-i, 3000-i pulu öncədən varsa, xüsusi işbazlar, maklerlər ortaya çıxıb, pulu verir, ehtiyat olmadığı halda və 1 il, 2 il ərzində o yardımı alır və ya başqa bir yolda var ki, bu işbazlar bunları belə deyək, keçirdir Sosial Nazirlikdən, yəni Vestirdən keçirdir və 2-3 ay götürəndən sonra pulu verir, kimin adı qeyd olunursa. Oraya sözümü hara gətirmək istəyirəm? Kasıb, heç yerdə tanış olmayan insanların bir demək olar ki, 50% sosial yardım almır. Yəni, mən özüm də sizin kimi rayondan böyümüşəm, kətdə böyümüşəm. Bizim kətdə də eyni vəziyyətdir. Məsələn, 10 nəfərin ehtiyacı varsa, onun ikisinə verirlər. 17 nəfər ehtiyacı olmayan insan. Nəsələn, bu mövzunu burada bağlayaq. Sadəcə fikir kimi bildirdim. Bəxtiyar Hacıyev, yəqin sizə yad deyil, artıq həbsdədir uzun müddətdir. O azadlıqda olanda bir neçə dəfə öz açıqlamalarında sizin adınızı qeyd etmişdi. Həm də çox maraqlıdır, onun kimi bir savadlı, dünya görmüş bir insan. Düzdür, şəxsi həyatına qarışmırıq, onun da yəqin səhvləri var. Amma belə bir insan hər halda boş-boşuna sizin adınızı çəkməz. Çünki böyük qarşısında ambisiyalar olan bir şəxsdir. Dünənki uşaq da deyil ki, deyək, Fuad Muradovu gözündə böyüdüb. Demək ki, böyük bir işlər olub. İstəyirdi ki, əgər sir deyilsə, ümumiyyətlə sizin aranızda nə baş verdi? Bəxtiyar tamam başqa bir adam, siz başqa, sizi nəyi bölüşdürə bilmədiniz? Bilirsiniz bəy, bax qadağa məsələsinə gətirib çıxardanda konkret olaraq dövlət tərəfindən Bəxtiyar Hacıyev haqqında mənim danışmağımı qadağa qoyulub. Bilmək olar hansı qoyulub? Yəni hüquq mühafizə orqanları. Onu bilmək olmaz qardaş. Konkret olaraq Bəxtiyar Hacıyevlə bağlı fikir bildirməyimə mənə qadağa qoyulub. Və bu mənim üçün qadağadır. Və mən dövlətimin sözündən və mən dövlətimin iradəsindən əks edə bilmərəm. Və əgər mənə qadağa olunsaydı mənim Ümumi Milli Fədalər Hərəkatının fəaliyyətimlə bağlı, o zaman mən onu da deyərdim. Amma bugün bizim fəaliyyətimizlə bağlı qadağa yox. Amma Bəxtiyar Hacıyevlə bağlı siz müəyyən məsələlərə mənə qadağa qoyulub və danışmaq istəmirəm. Buyur bəy. Fuad bəy, bu qadağa məsələsinə bir münasibət fikir bildirim. Siz sədirsiniz və sizin ətrafınızda bugün onlarla, yüzlərlə adamsa, gələcəkdə bu minlərlə də ola bilər. Yəni bunu heç kim proqnozlaşdıra bilməz. Əgər bugün siz öz müstəqil sözünüzü deyə bilmirsinizsə, üzr istəyirəm, kimlərsə sizin ağzınızı bağlaya bilirsə, qadağa qoyursa, onda sizin arxanızda gələn üzvlər sizə nə qədər güvənə bilər ki, sizə belə deyək, fikrinizi rahat ifadə edə bilmirsiniz. Çünki niyə sabah mən də sizin arxanızda gəlsəm, üzvünüz olsam, mən artıq indidən başa düşərəm ki, sabah mənim müstəqil olmaq imkanım yoxdur. Sədrimiz artıq danışa bilmir. Belə tamam, görünür. Tamam. Deməli bəy, dövlətin elə bir nöqtələri var ki, bəzi məqamlarda orada susmalısan. Amma dövlətin elə bir məqamları var ki, yəni mən müstəqil şəkildə kim istəyirsə kimin haqqında fikirlərimi söyləyim. Amma və lakin müəyyən məsələlər var ki, onlar mənim qırmızı xəttimdir və bu mənim üçün bir qadağa demək deyil. Bu mənim üçün sadəcə olaraq sözdür, deyilib ki, yəni lazım deyil, ehtiyac yoxdur. Çünki elə bir siyasi dəngələr var ki, bu günləri mən bunu açıq deyirəm və gizlətmirəm. Yəni bunu hər kəs də bilsin. Bu günləri Bəxtiyar Hacıyev həbsdə razılaşıb hakimiyyətdən çıxandan sonra
Mən onun haqqında burada danışıb, mən çıxandan sonra hakimiyyətin bəzi fərdləri məni Bəxtiyar Əvəzin, Bəxtiyar Hacıyevin yerinə digər belə deyək də həbsxanaya göndərməz. Ona görə də mən bəzi məsələlərdə saxlayıram. Mən üzr istəyirəm. Mənim canlım dondu, yoxsa Cavid bəyin canlısı dondu. Cavid bəy, siz də canlı donmuş, səhv etmirəm. Və ona görə də yəni bu məsələlər mənim üçün qadağa deyil. Sadəcə olaraq mənə bir sözü deyir ki, qardaş, mənə ehtiyac yoxdur, demişəm baş üstə. Heç mənə də ehtiyac yoxdur. Çünki o adam yəni hal-hazırda həbsdədir. Çıxar o zaman baxarıq, mübarizə apararıq yoxsa yox. Adam indi mənim haqqımda dəfələrlə yüzlərlə şikayət verib. Yəni özü bilər yəni. O da sağ olsun ki, mənim haqqımda nə qədər yüzlərlə şikayət verdi və mən o şikayətlərin əsasında bir çox dostlar tanıdım, bir çox dostlarla tanış oldum. Ona görə də yəni həbsdədir, dustaqdır. İnşallah ki, həbsdən azad olunar. O zaman biz siyasi belə deyək də çəkişməyə başlaya bilərik yəni. Yəni məndən bu qədər yəni onun haqqında danışmaq istəməzdim. Bir sual da verim, düzdür, biraz həssas düşündürücü sualdır, amma hər halda cavab almaq olar sizdən. Biz görmüşük ki, ümumiyyətlə hazır ki, iqtidarı dəstəkləyən bir sıra ictimai figurlar, jurnalistlər ki, var ki, haqq qazandırmıram olaraq, müəyyən qədər haqsızlıqlar da olub həbsdədirlər. Amma müxalif mövqedə olan, ən sərt formada tənqid edən insanlar hətta günahı olduğu halda tez müddətdə azadlığa çıxırlar. İndi bizim bunların arasında jurnalist həmkarlarımız da var. Biraz etik çərçivədə olmadığını deyir. Onların adlarını çəkmirəm, amma məmurlardan çəkərdim. Mədəniyyət Nazirinin müavini dövlət büdcəsini taladı. Bir ildən biraz artıq vaxta çıxdı. Yeni klinika